Bismillahirrahmanirrahim. Hörmətli Quran sevənlər, hər birinizi Allahın salamı ilə salamlayıram. Quran tələbələrindən yenə suallar verilir və bu suallardan da biri, deməli, bəzən sad hərfinin altında sin hərfi yazılır və bəzən də bu sin sadın üzərində olur. Bu nə deməkdir? Buna misal olaraq, Əl-Bəqara surəsi 245-ci ayətdə Vallahu yaqbidu və yabsutu ayəsi vardır. Burada yabsutu sözünün üzəri, yəni sadın üzərində sin vardır, kiçik sin. Bu deməkdir ki, burada sinlə oxumaq daha məşhurdur və sinlə oxuyuruq və deyirik Vallahu yaqbidu və yabsutu və yabsutu. İkinci misal isə Tur surəsi 37-ci ayətdə isə Əmhumul musaytirun, Əmhumul musaytirun sözündə, deməli, Əl-musaytirun sözündə sad vardır və altında sin vardır. Bu zamanda bu kəlməni sadla oxumaq məşhurdur. Yəni, sin əgər sadın üzərində olarsa, sinlə oxumaq daha məşhurdur. Sin əgər sadın altında olarsa, o zaman sadla oxumaq məşhurdur.